Salamlar dostlar, hər vaxtınız xeyir olsun. İmam Rızanın hərəmindən hər kəs salamlayıram. Dünən Azərbaycanda qələbə paradı zamanı Erdoğan bir şeir oxudu Araz mövzusunda. Sizi bizdən ayırdılar, bizi zorla ayırdılar, Araz belə gəldi, Azərbaycan belə getdi. Təbii ki, zərrə qədər siyasi şuuru olan hər kəs anlayır ki, bir siyasətinin Azərbaycanda bu şeiri oxuması və Osmanizm iddiasında olan bir işğalçının bu şeiri oxuması hansı mesajlar verir? Bu aydın məsələdir. Bir mesajı İran hakimiyyətinədir, bir mesajı İrandakı Azərlərədir, oradakı pantürkçülərədir. Bunların hər yerdə tötöküntüləri var da. Mən sadəcə olaraq bir neçə məsələni Erdoğana xatırlatmaq istəyirəm. Çox yaxşı olardı ki, Erdoğan xatırlasın İraqı. İraqda nə vəziyyətə düşdü, necə gülünc bir avırçı bir hala düşdü İraqda. Erdoğana Suriyadakı sərgüzəşlərini, bir avırçılıqlarını yox. Sadəcə olaraq Səraqibi xatırlatmaq istəyirəm. Bunu xatırlatmaq istəyirəm ki, Səraqibdə Hizbullahın heç bir döyüş təcrübəsi olmayan, ilk əməliyyatı olan Səraqib əməliyyatında sənin Bardoberelin nədir? Onları Səraqibdə mələr qoydu. Bu, müqavimətin ən zəif ordusuydu və eyni zamanda da sənin yetişdirdiyin, illərcə pul töküb yetişdirdiyin terrorçuları məhv elədilər. Sənin İraqda buynuzlu müqavimət ordusu qırdı. Suriyada onu kimi, Liviyada da düşdüyün bataqlıqdan çıxa bilmirsən. Sadəcə zərrə qədər şuur olan bir adam bilir ki, sən Azərbaycana terrorçuları və işğalçı ordusu tökmək üçün bəhanə gəzirdin və Qarabağ ən böyük bəhanə idi. Gəldin bir neçə rayonun alınmasında. Heç bir ordunda kömək eləmədi. Azərbaycan rayonlarını ilə Azərbaycan iki doğulları aldı. Sadəcə satqın media Azərbaycanın cavanları şəhid olan vaxtda səni reklam elədilər. Hər nə? Bir bəhanə ilə gərdin töşdün orduları bura. Sadəcə xatırladıram ki, Erdoğan, Təbriz Qarabağ deyil. Əgər ən xırda qələt eləməyə çalışsanız və hətta bunu zehninizdən keçsəz, İranlılar yox, İranın müqaviməti, nə bilim, Şiə müqaviməti yox. Rəhbərin on minlərlə Azərbaycandakı könüllü ordusu, təkcə canlı fəda eləyəcək cavanlar, sən o Suriyadan gətirdiyin zibillərvi və bardoberellərvin o qırmızı papaqların ağzına basarlar. Ağıllı olun. Sizə elə bir dərs verərlər ki, biz də döyüş adına ağzınızı ala bilməzsiniz. Çox ağıllı olmağa çalışın.